Tərtərin uzun illər ateş altında olduğu üçün becərilməyən əkin sahələrində indi bol məhsul gözlənilir. Rayonun Qapanlı, Qarağacı kəndlərinin fermerləri bugün əkin sahələrində təhlükəsiz işləyə bilirlər. Kənddə yaşayış səviyyəmiz yaxşıdır, demək olar ki, çox yaxşıdır. Heç bir ateş yoxdur, cəmaatımızla, özümüz təsərrüfatımızla məşğul olduq. Kəndlilər üçün əkin-biçin işləri ilə məşğul olmaq ölüm fərmanı demək idi. Erməni silahlıları Ağdamın işğal altında olan kəndlərindən Tərtərin Qapanlı kəndi və kəndin əkin sahələrini nişangahda saxlayırdı. Bu səbəbdən də kəndlilər təsərrüfat işləri ilə məşğul ola bilmirdilər. Bizim kəndimiz təsərrüfat ancaq əkin, səpin, taxıl, yonca, pambıq, məşğul olduq, bir də heyvandarlıqla. İndiyənə qədər bu 30 il müddətində yəni biz zülüm çəkmişik. Nə əkə bilirdik, nə biçə bilirdik, nə sahəyə çıxa bilirdik, heyvanı çıxarda bilmirdik. Yəni çox əziyyət çəkirdik. Gördüyünüz sahə 30 ildən artıqdır bura əkilmirdi. Yəni heç əhmək nədir? Özümüz də çıxa bilmirdik ermənilərin qorxusundan. Çıxan kimi atırdılar, vururlar texnikamızı, özümüzü. Düşmən postlarından birbaşa nəzarət edilən Qapanlı kəndinin əkin sahələri indi fermerlərin ixtiyarındadır. Bir zamanlar həsrətlə baxdıqları torpaqlarda indi tam təhlükəsiz əkin-biçin işləri ilə məşğul olurlar. Əvvəllər nəinki sahələrdə işləmək, heç qorxumuzdan buralara gələ bilmirdik. Gələndə də texnikanı atırdı, insan atırdı, dəfələrlə neçə nəfər bizim kənd sakinlərini erməni atıb. Ona görə də dolanışığımız çox zəyv idi, yaşayış tərzimiz aşağı idi. İndi bugünə şükür. Əkə bilmirdik buranı. Bilirlər Allah şükür özümüzdədir, özümüz əkmişik. Hə, məhsulumuz da ki, indi göz qabağındadır, becərdiyimiz pambıqda budur. Suyumuz da gəlir, bizə heç bir meşatçılıq yoxdur. İndi Qapanlı və Qarağacı kəndlərindən olan fermerlər uzun illər əkilməyən sahələri becərərək buradan bol məhsul əldə etmək istəyirlər. Çünki hazırda bunun üçün münbit şərait də var. Həm suyun gəlməsi, həm sahələrdə təhlükəsiz işləmək imkanı uzun illər yay mövsümündə susuzluqdan əziyyət çəkən sahələrə can verməklə sakinlərin üzünü güldürəcək.